Qarşıdakı günlərdə rayonlarda yağışın intensiv və güclü olacağı, bəzi dağlıq rayonlarda isə qarla əvəzlənməsi ehtimalı var. Milli Hidrometeorologiya Xidməti bu barədə məlumat yayıb. Bölgələrdə müşahidə olunan yağışlı hava şəraiti sürücülərdən daha diqqətli olmağı tələb edir. Elə bununla bağlı yol polisi də müraciət edib. Bölgələrə səfər edəcək sürücülərə yağışlı havada daha məsuliyyətli olmaq, sürət həddini aşmamaq tövsiyə edilib.